Martın 9-da Dənizkənarı Milli Parkda müasir Azərbaycan incəsənətinin inkişafı və təbliği ilə məşğul olan Yarat Qeyri-Kommersiya Təşkilatının 1-ci 012 Bakı Public Art Festivalı çərçivəsində tanınmış rəssam Altay Sadıqzadənin Xəzri heykəltaraşlıq nümunəsi təqdim edildi. Rəssamın bu heykəltaraşlıq nümunəsi öz orijinallığı ilə diqqəti cəlb edir. Bu heykəlin formaları sanki hava axınlarının hərəkətini əks etdirir və özləri də küləyin konfigurasiyasının dinamik və vizual əkslərinə çevrilir. Əsərin forması sanki hava axınlarının hərəkətini təsvir edir. Mən Bakının ən gözəl bu küləklərindən götürdüm bir. Xəzridir, gilavardır. Əslində, əvvəlcə elə ikisini də eləmək istəyirdim, sonra biraz vaxt məsələsi bir çətin oldu. Birini Xəzrini elədim. Bu Xəzri küləyinin deməli bir abstrakt görünüşüdür. Altay Sadıqzadənin əsərləri artıq çoxdan təkcə ölkəmizdə deyil, həm də xaricdə yüksək qiymətləndirildi. Altay Sadıqzadə Bakıda fəaliyyət göstərən Müasir İncəsənət Muzeyinin dizayn müəllifidir. Yarat Qeyri-Kommersiya Təşkilatının 1-ci 012 Bakı Public Art Festivalı çərçivəsində daha 21 rəssamın əsəri paytaxtımızın müxtəlif yerlərində nümayiş etdiriləcək. Yarat Müasir İncəsənət Məkanı Təşkilatının rəhbəri rəssam Aida Mahmudova isə bildirib ki, bugündən başlayaraq layihə 21 həftə davam edəcək. Layihə planı çərçivəsində hər cümə günü növbə ilə rəssamlar öz əsərlərini seçdikləri ərazidə yerləşdirib təqdim edəcəklər. Bu şəhər üzrə keçirilən festivalın bir hissəsi olaraq tamaşaçıya hər bir rəssamın əsərini ayrılıqda qiymətləndirməyə imkan yaradacaq.